Salam, değerli izləyicilərim. Bugün sizlərə elektroliz mövzusunu izah edəcəm. Bilirəm ki, bu mövzu kimyada biraz qarışdırılan yerlərdən biridir. İlk başlarda mənə də çox qarışıq və çətin gəlirdi. Ancaq öyrəndikdən sonra əminəm ki, görəcəksiniz ki, əslində qaydaları bildikdən sonra mövzuda heç bir çətinlik yoxdur. Videonu izlədikdən sonra mütləq rəy bildirməyi, bəyənməyi və dəstək olmağı, yəni abunə olmağı unutmayın. Başlayaq mövzunun izahına. İndi öyrənək görək elektroliz hansı maddələr üçün xarakterikdir. Ümumiyyətlə elektroliz prosesi elektrik cəryanının kimyəvi reaksiyaya səbəb olması prosesi. Yəni elektrolizdə elektrik cəryanını keçirdikdə elektrik enerjisi kimyəvi enerjiyə çevrilir və elektroliz elektrolit məhlullarında və ya ərintilərində baş verir. Elektrolitlər nə idi? Dissosiasiya ilə xatırlasaq, elektrik cəryanını keçirən maddələrdir. Yəni onlardan elektrik cəryanını keçirdikdə bu maddələr iyonlara ayrılır. Məsələn, burada misal üçün mən xörək duzunu göstərmişəm. Xörək duzunu məsələn suya daxil etdikdə və bu sudan elektrik cəryanı keçirdikdə bu zaman maddədə nə edir? İyonlara ayrılma prosesi baş verir. İndi burada iyonlar hansı qütblərə gedir, nə baş verir? Onu artıq elektrolizdə öyrənirik. Digər tərəfdə isə sağda elektroliz qurğusu görürük. Yəni buna elektroliz vannası da deyilir bu qaba. Burada gördüyünüz kimi iki qütbümüz var. Anodumuz və katodumuz. Anodumuz müsbət yüklüdür, katodumuz isə mənfi yüklüdür. Deməli, və eyni zamanda